Salam YouTube, Qrafon Online-dır. Bu dəfə biz zirehli avtomobillərin, yəni bronirovan avtomobillərin yığılmasını sizə təqdim edəcəyik. Burada işlər həddindən artıq çoxdur. Yəni, özünüz fikirləşin ki, adi yük avtomobilləri zirehli avtomobillərə çevirir. Bunun üçün nə işlər görülür, necə işlər görülür, hamısını videoda görəcəksiniz. Kanala abunə olursunuz, elə bu videonu indidən like edin, avans olaraq və sizdən çoxunuz videolara abunəsiz baxır. Bu, bizə birazca uyğun gəlmir. Nəyə görə ki, bizim kanalın inkişafı üçün sizin abunə olmağınız daha vacibdir. Sizin komment yazmağınız, videonu like etməyiniz bizim inkişafımıza səbəb olur. Ona görə, indidən deyirəm, kanala abunə olun, kim ki abunə olmadan baxır. Videonu like edirsiniz və nə suallarınız olsa, hansı suallarınız olsa, kommentlərdə yazırsınız. Çay, kofi, yemək neysə yanınızda varsa, mən başladım. Gördüyümüz kimi bu avtomobillər Fiat Doblo XL-dir. Hamı bu avtomobilləri görüb, yəni yük avtomobillərdir, adi yük daşımalar üçün. Bu avtomobillər xüsusi dəmirlərlə yığılır, içərisi işlənir və daha sonra isə bu avtomobillər sifarişçiyə təhvil verilir. Boş avtomobildə ilk olaraq dəmir profillər qaynaq vasitəsilə avtomobilin içinə quraşdırılır və daha sonra dəmirlər, xüsusi dəmir listlər eyni üsulla, qaynaq üsulu ilə bunların üzərinə yerləşdirilir və belə götürəndə avtomobilin güvənliyi artırılır. Avtomobilin güvənli bir avtomobil olması prosesinin ilk addımları bu profillərlə başlayır. Bunu xüsusi ustalar edir, yəni qaynaqçı təhsiliniz yoxdursa,
ən yaxşısı bu işlə məşğul olmaq. Çünki bunun üçün xüsusi hesablamalar aparılmalıdır, ölçülər olmalıdır. Yəni ölçüsüz heç bir iş görülmür. Videonun bu hissəsinə gəlib çatmısınızsa, deməli mütləq və mütləq abunə olmalısınız. Söhbətimiz, videomuz davam edir. Xüsusi dəmir bələqlərlə möhkəmliyi artırılır, zirehi artırılır. Həmən dəmirlər bunlardır. Bu dəmirlər qorul formatında yığılıb və CNC lazer aparatı ilə, avadanlığı ilə kəsilir. Yəni, lazer olmasa, yəqin ki, bu tipli belə qalan dəmirlərin kəsilməsi, adi lagunda ilə kəsilməsi necə də uzun müddət olduğunu yəqin ki, başa çıxanlar bilir. Bu həmin dəmirlər xüsusi olaraq qaynaq vasitəsilə bayaq göstərdiyim dəmirlərə qaynaq olunur və işlənir. Salam, bugünlük bu qədər. Düşünürəm ki, gözəl video alındı və əgər elədirsə, bu videonu like-larınızla dəyərləndirin. Nə xoşunuza gəldisə, kommentlərdə yazın. Nə xoşunuza gəlmədisə, bu barədə kommentlərdə yazın.
Unutmayın, eğer bu videonun axırına kimi baxdınızsa, deməli sizə çox maraqlı gəlir. Ona görə kanala abunə olmağı unutmuyorsunuz, koment yazmağı da unutmuyorsunuz. Bizim kanalda başqa digər Graftoya, yəni avtomobillərə aid gözəl videolar var. Texnoloji xəbərlərlə zəngin videolarımız da var. Siz bu videolara baxmağa da davam edin. Mən isə YouTube-da olduğumuz üçün sizinlə sağollaşmaq.